Nə dərəcədə özbaşınalıq baş alıb gedir ki, aşçanın ağzının qıfılı. Bu aşçanın ağzının qıfılı. Bu Zadvişka. Zadvişka. Bu da Zadvişkanın qıfılı. Məmur özbaşınalığının sübutu. Kanalımıza müraciət edən Şəmkir rayon Sarıtəpə kənd sakini Elçin Abbasov bildirir ki, aprel ayında əkdikləri məhsul su problemi nəticəsində quruyor. Əlavə edir ki, əkin sahəsi ilə artizan quyuları arasında 100-150 metr olmasına baxmayaraq, onlar əkinlərini suvara bilmirlər. Əlavə su gətirmək isə yüksək məbləğli olduğundan maddi imkanları buna çatmır. Vəziyyət belədir ki, əhmişik. Hörmətli Prezidentimiz də deyir ki, kətçi torpağı əhməlidir. Biz əhmişik torpağı. Amma bunu əhməyimizə baxmayaraq göz qavağındadır. Aprel ayının 20-sindən əkilən torpaq sahəsi özdə qardalıdır. Bu tane hamısı Allah'a şükür göz qavağındadır. Hələ bir dəfə olsun belə sulaya bilmirik. Su belə götürəndə məmur tərəfindən mənim sənlifdir. İndi onları da çəkib göndərəcəm, göstərəcəm. İstəyirəm daha doğrusu videonu biraz qısa çəkim ki, tam aydın şəkildə çatdıra bilim fikrimi. Bax, bu bizim əkin sahəmizdir. Əziyyət çəkmişik. Uşağın boğazından ailənin büdcəsi belə götürəndə yəni imkansızlıq ucbatından yəni zuluma çıxmış. Günü 100 manata su satılır məmur vasitəsilə. Bunun arxasında duran məmur var. Allaha şükür, hörmətli prezidentimiz də deyir ki, kətçini incitmək olmaz. Əkin sahələri suvarılmalıdır. Arsanın yanındadır. Yəni arsanla bizim yerin məsafəsi maksimum olsa belə 100-150 metr məsafəsi var. Arsan hal-hazırda Kürün qırağına, gölə axır, göl doldururlar. Bax, bu da bizim əkinimiz. 100 manatdır suyun günü. Dövlət də ki, Allaha şükür, subsidiya ayırır. Deyir ki, kasıb təbəqə, ailə yaşasın, dolansın. Torpaqla məşğul olan insanlara şərait yaradır. Bu da bizim şərait. Bax, bu da məmurun bizə yaratdığı şərait. Bax, əhmişik. Səhmişik, indi görək bunun axırı nə yerdə qalır. Bizim bu ziyanlığın axırı nə yerdə qalır. Bax, bu da bizim torpaq. Bu bizim qardalı sahəsi. Bax, bu da bizim yonca sahəmiz. 2 hektar 83 sot. Qardalımız 1 hektar 78 sot idi. Yoncadır. Bax, bu da bizim yoncamız. Bu da sözü gedən həmin bizim pay torpaqlarının 150 metrində yerləşən arçı başçıdan quysudur. İndi fikir verin. Bax, bu su axır bələdiyyə torpağına, örüşə, gölə. Vətəndaş qeyd edir ki, artizan quyularına qıfıl vurulur və onların istifadə etmələrinə icazə verilmir. Bax, fikir verin, görün indi nə dərəcədə özbaşınalıq baş alıb gedir ki, artizanın ağzının qıfılı. Bu artizanın ağzının qıfılı. Bu bir. Daha sonrası gəldik. Bu Zadvişka, Zadvişka, bu da Zadvişkanın qıfılı, məmur özbaşınalığının sübutu. Bax, bu da Arşcanın qıfılı, baxın, gəldik transformatorun yanına. Bax, bu da həmin 73 nömrəli, hansı ki kənd təsərrüfatı təyinatlı, torpaqların suvarılması üçün nəzərdə tutulan, dövlətin balansında olan, dövlət bütün xərclərini üstünə götürüb əhaliyə kömək məqsədi ilə verdiyi artizan. Bax, bu da dövlətin artizanı. Bax, bu da bunun ağzının qıfılı. Bax, bu da bunun qıfılı. Fikir verirsinizmi indi vəziyyət nə yerdədir? İsayev Fəridin Qurban oğlu və onun oğlu İsayev Qafur Fəridin oğlu. Yəni, doğrusu biz artizanın yanına elə bir vaxt gəlmişik ki, onlar abiddən. Yəni, əslində qalanda heç bu arsanın yanına gəlməyə belə imkan yoxdur. Birinin əlində yava, birinin əlində balta, birinin əlində lapatka. Bax, bu da bizə gedən turbadır. Bax, hansı ki pay torpaqlarınca bayaq çəkib susundan yanan pay torpaqlarını göstərdiyim pay torpaqlarına gedən turbadır. Buradan belə də bizim arx gedir. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edir. O, bu məsələnin araşdırılmasını və əkin sahələrinə mütəmadi su verilməsinin təmin olunmasını xahiş edir. Hörmətli Prezidentimiz İlham Əliyev cənablarından Korrupsiya Qarşı Mübarizə İdarəsinin
rəisindən, bu da kıfır. Bir sözlə bütün adiyyatı dövlət orqanlarından xahiş edirəm ki, bu öz başınalığın qarşısını alsınlar. Ay mənim prezidentim, xahiş edirəm, nümayəndə göndərin. Ay hörmətli Respublikanın baş prokuroru, nümayəndə göndərin, görək biz nəyə görə bu zülmü çəkməliyik. Artsanın yaxınlığında olan torpaq suvarılmırsa da, bu nə cür olur ki, qıraqda torpaq suvarılır, özdə bələdiyyə torpağı. Hələ üstəlik də ki, göl doldurulur, balıq tökülür, göl doldurulur, su pulundan satılır. Söhbət şırı 73 nömrəli, dövlət reper nömrəli açısından gedir. Xahiş edirəm, bizə kömək edin, bizi bu zülmünə xilas edin. 11 hektar torpaq sahəsi, bax, bunların öz başınalığı ucbatından yanır, məhv olub gedir. Əhmişik, səhbişik, hökumət subsidiya yazıb. Ondan sonra bütün yardımları verir, amma biz bundan istifadə edə bilmirik. Yələnli varsa. Belə bir şey ola bilərmi ki, yəni? Yəni bu niyə belədir? Və yaxud da ki, bu Sartəpə kəndi Azərbaycan Respublikasının ərazisi sayılmırmı ki, bu belə bir özbaşınalıq var? Xahiş edirəm, bizə kömək edin.